Mən Rəhmili Aydın İdrisoğlu, 52 təvəllüdən Bakıda anadan olmuşam. 47 il stajla pensiya çıxmışam, təqaüdə çıxmışam. Axırıncı 4 ili mən Sokarın Nəqliyyat Departamenti işləmişəm. Belə qala qəsəbəsində qaraj var. O qarajda işləmişik. Böyük maşınlarda. Maşını götürürdük, gəlirdik mədənə girirdik və mədəndə maşının arxasında aqregat var. O aqregatı dişir. Bizə havalə olunmuşdu. O deyir ki, pensiya yaşımızdır, çıxaq pensiya. 700 manat maaş alırız. Sən demə sürücü maaşı 1200-dir. Bunlar özləri yiyirdilər. Sokar özləri yiyirdi. Amma mənə pensiya çıxanda mənə verir ki, sən yuyucu maşinist aqregatısan. Biz deyirəm, biz sürücülük kim yiyirdir? Özümüz yiyirik də. Məndə külli miqdarda sofkalar var, yol varaqları var ki, bunlar mənim adımadır. Bunlar da özlərin namirovunudur. Bunun bu qıraq hissəsini qaraş kəsir, göndərir trestə. Trest bunun nəzdində qaraja pul keçirdir. Mən bu 3-4 il ərzində bütün distansiyaları yazdım. Pir Allahın məhkəməsini yazdım. Gəldik, oturdu Pir Allahın məhkəməsində. Əvvəlcə dedi ki, məhkəmənin sədri vardı, Mustafayev Rəşad. O, Mustafayev Rəşad Rafiqoğlu. O, işimə baxandan sonra, İşi qutarandan sonra əli ilə belə eləyir ki, biz mənə 5000 pul verdi Sokar. Apellyasiya verdim. Apellyasiya həmçinin Şirinov. Ali məhkəməyə verdim. Ali məhkəmədə də Sənan adında, Hacıyev Sənan adında bir yoldaş. Hamısı 5000 pul aldılar Sokardan. Hamısını mənim işimi geri qaytardılar. Hal-hazırda iş Ali Avropa məhkəməsindədir. Bütün bunların arxasında durur Sokarın Nəqliyyat Departamentinin müdiri var. Elçin Zülfiqarov. Korrupsioner. Bu daxili ermənidir bu. Bütün bu Azərbaycan xalqının qanını soğurandır bu. Sürücülərin qanını soğurandır bu. Görürsən bu Elçin Zülfiqarovun əli çatacaq Avropa Məhkəməsində mənim işimi qaytarsın. İnşallah məhkəmə olar 1-2 ilə. Qaytararlar. Amma demək istəyirəm ki, bu daxili də bax bizim erməni pərəstlər adamlarımız var. Elçin Zülfiqarov. Xahiş edir mənə kömək edəsiniz və mənim haqqı ədalatımı bərpa edəsiniz. Çox sağ ol, minnətdarım. Buradan kimə səslənsiniz? Kimdən kömək istəyirsiniz? Necə? Mən hal-hazırda xahiş edirəm hörmətli, sevimli, mən onun seçiciyəm prezidentimdən. Ay İlham müəllim. Mənə kömək edin. Ay Mehriban xanım, mənə kömək edirəm. Mən bilirəm, siz Azərbaycan xalqının tərəfdarısınız. Amma sizin başınız qarışıb xarici ermənilərlə. Deyə bu daxili ermənilərlə Azərbaycanı talayırlar. Xahiş edirəm, mənə kömək edəsiniz. Minnətdaram.